2002 maşını, elə mi? Daha ağır maşını yoxdur. Deyəm, deyəm. Su üçün o boyda yolu buradan çıxırdı qalxanlar. Bir qalxa çıxır sonra qalxanlar. Oldu. Ali, sen otur burada mı? Baş tutar. Nerede? Orada yer yoktu ya Arzu. Ha? Yer yoktu, yer yoktu. Yerde otur. Dedi yok. Doğru. Ya. Kalkla. Ya. Hadi bakalım. Ben şuna bakalım. Kim yer alır? Kalkın. Kim yer alır yoktu. Ayaklar soğuktan çok paralel. Ben o kadar adam niye çekiyor? Bir tane aktif yedi. Ne olur bir de işe. Ben doğma kardeşim. Sen kudur bir laf, sen doğma kardeşim. Bu kadar adam neye yedi? Yaxşı olar özü hospitala gedə bilməyə? Ki, yox, mən bir canlı meyid aparam. Orada adam yoxdur aparmaq, ha? Yaxşı, bir yaradan bu nedir? Bu nə olur? Qohumdur, ha? Hə, nə qohumdur? Düş aşağı görə. Maşıqdan, pay, batalyonu, mənə tapşırdı. Çox nəhaq eləyibdir. Qohumdur, hamının qohumudur bütün. Cəmacan özü, sonra kim var artıq? Maşıqdan. Düşürüm aşağı. Kim haber eləyibdir, onu da baxarım. Sən? Hə? Nə indi, sənə nə olur? İcati görüm, göster. Haradasın vatanı? Ne oldu? Ne oldu sen? Tutuştum, haradasın. Bunların hamısı xəstədir. İçinin dördünün hamısı ayaqlarım var. Apar təhvil edəcəm, mən özüm orada var. Buranı çıxmağının səbəbi Lənkəran batalyonu oldu. Burada da çox böyük qüvvə vardı. Bu da həm bəyin nazı keçmək, ondan sonra məsəlçün biz tərəfdən bizim icra hakimini dəyişməyə çox kömək oldu. Sərdar bəy burada çox kömək oldu. Sərdar bəy ta bütün qüvvəsini verdi bu şeyə. Sən nənə? Niyə qaçırsan ama? Hə? Anlamışsız. Ana gəlib erməni minəndə nə edəcəsən? Hə? Atanavir. Hə? Qaçanlar kimidir? Kimidir? Hə? Siz bir desant olasıymışsınız, hə? Baba, tribunala verib gürləmək. Bir şərəf bu avtomat sənə nəyə verir? Hə?
atam ola. Kömərlər. Özümdən hara aparsın, yaxşı. Bu manda yoxdur. Mündər sifətini yaxşı çıxsın, əzarası da görsün. Belə oğul da olur. Sən bir qəsəndə utanmadın, hə? Mən qəsən torbanını ara qəsəndə. Kim demişdi sənə qəsəndə? Gəl ara! Hə? Ya, kim demişdi qəsəsən? Bura gəl! Hecalı çəkirsən, heç olmasın. Eyləsiz köp oyalı. Sən nə deyəcəm o qaçanlara? İşləsən? Bəş dördür. CHP-dən qaçanlara nə deyəcəm bu sözü? Efendim, gəl etmələm. Qaçmələm. Bu Başlamam, qaçırlar. Hə, nə təbii, tamam, afriş dedi, tamam mısın? Neçə aydı qulluq edirsin? Bir ay yarım. Ay yarım, sən heç verici atmıyıqdın? Baş var ki qaldırsın, başı yıxar qaldır. Əssalam. Maşına başını kim onu verirəm? Keç maşını. Hə? Kustansk qazanın yıxmayı. Vay, biz nə istəyir? İstəyirlər mi? Zabit orada. Bakalım şöyle. Bakanınız var mı? Var ben. Var. Hazır batalım. 734. Kimdir batalım? 5. batalım. 5. batalım. Güzel kaçak ucuzlar götürmüyor yok. Allah kaçak ucuzlar. Kaçak ucuzlar dayanmak nasıl değil? Şüp cedi. Biz de fikirleşelim. Cedi düz kaçıncı ayıza çıkıp klebete kalkırız. İnşallah. Allah'ın çöpeli. Hiç yere gitmek yok. Orada 3 tane uğraş cedi var kaçak. Şunu da göstereyim. Bir namuslar. Ben bilmiyorum, ana bacımızı koyup ana kaçsın. Düşünmürler de onu. Onun fikirleştiler kaçmazlar. Bu böyük, bak böyük yuvası geldi. Bantı olur, sadık abi. Ha. Qaçan güllələnəcək davranmalıdır. Hamı da biz. Yəni biz də çəkdik. Ya babamız adım ermənin qabağında biz çəkməliyik. Ya da bu torbağları da verir. Bu qədər burada oğulacaq. Babamıza bassaq qeyriyyətimizə sözləyək. Nədər o ruhu, qanıb torbağa düşür, ruhu başımız üstündə olan oğulları hara qoyar? Bu gözü yaşdan alır hara qoyar? Ağır, çətindir, soyuq.
torpağıda elə mərd oğullar saxlayırdılar. Biz müharibə istəmirdik. Bu namussuzlar zorla ama da indi torpağımızı azadlamalıyız. Düz! Hələ ki, ilin birinci növbədə sərhədlərimizə qalacağız. Allahın köməkliyinə sonra da baxarız. Dünən Kərəmli kəndindən bir şərəfsiz var. Bəlkə işləsiz, əhli var. Bir peş açıma, bir peş qaş, kuruş, bir patron. 60 dənə oğurlu hey var. Bir 10'a yaxın, iri buyurdu malqara. 2 avtomat, 7000 patron. 2 pistolet. İmişlidəki yataq. Ay namussuz, vuruşmursan vuruşmursan. Ben bunlarını yapar ki. Allah'ın nasıl koymuyoruz, başımız kalsın. Ha bu gayretli oğulların kanlı ya canlı yeri bu. Vicdan ama ben size söz veririm. Allah'a and olsun, doğma balam olarak torpağa hayalet edin çekin. Onu bilesin. Ana o qaçanlar gəldi çıxmadı? Gəldi, gəldi. Baba, gətirin bura, gətirin, gətirin. Ha, o qaçan uşaqları götürün, gəlin. Götürün, gəlin bura. Sonra bir dənə böyük qazan götürün sizə. Bərdədə iki dənə heyvan kəsdirmişəm öncə. Biraz bura götür, biraz yuxarı aparır. Bir şey, bir şey gətirmişəm uşaqları adama. Qazan götür orada. Dən qazan götür, orada gəlin. O böyük qazan götürür. Hamısını, növbə növbə, bütün İsra hakimlərin hamısını deyib göndərsinlər. İndi siz qaydasınızda Bakıdan çıxıb da gəlin, hamısını gətirib paylaşın. Orada Rasim'e denetim bile yapalım. Gel buraya. Olur. Yok yok. Canım. Çekilin kırağı. Bu kaçanları koydu yetsinler oldu. Meydanın ortasına. Şimdi var hansı bak. Yolda değil. Şimdi bu kadar yolda gözümüz. Şəmkirdən oldu. Şəmkirdəndi. Bunlar deməli desant batırdı. Bizim desantçılarımız var. Bakın bunlar. Bəli, bəli. Baxın bunların sifətinə. Baxın bunların qeyrətinə. Ana bacısını, qeyrətli olan o qorxacan. Özü də hamısı da avtomat. Ton, bir dənə güllə atılmış. Avtomatla gedir bizə. Bir qaçırlar. Yox, daha adamı bir dəfə qaçıb bağışlayası olsan ki, 7 milyon dəfə adam bağışlayar. Ona kimi də ermənicəyə var. Səhvi bir də verirlər həyatda. Bu, o səhvdən deyil. Bu oğlanların hansından sənə artırsan, bir göstər görək. Hansından? Yox, bağışlamaq yoxdur. Buradan indi öz brigadasına aparıram. Orada üzrətlidir, aparıram. Orada hər bir terminaldır var. Yox. İkicə gündür gəldikləri, yoldaşlar. Sırağa gün gəlirlər. Sırağa gün gəlirlər, bizə qaçırlar. Dünən bir sütlə olub, mənim yanındakı pozisiyada idilər. Sağ tərəfdən. Bəli, bəli. Sağ tərəfdən. Bunlar dramboğana keçdilər. Dramboğana keçdilər, mən yuxarıdan pozisiyada idim. Bu uşaqlar elə mən, bunların bir komandiriniz var, Noruz. Noruz sizdən idi. Dəyəqlam uşaqlardan soruşdum, deyə rəhmətə gedir. Bu arada sizden dönüyor. Dal cığırla kaçırdı. Onda siz ondan Noruz'u görmüyorsunuz. Bir batalyondan 3 tane 15 nefer kalır. Bir de bunlar buradan kaçır orada panika yaratır. Bir de yüncül yaralım. 5 sene. Panika yaradığında belələrdi bak. Çıxır oraya deyir 80 nefer kırıldı ne bileyim. Ben getirip şu an görsem özün utanarsan. Parmağı düşüyor. Bu da gediriyor. Parmağı şişir. 2 parmağı düşüyor. Yazı uşağına bak burada durur. Onlardan əsr şeysən, artırsan yoxsa ben. İki gün ne geldi, bizimkiler çoğaydı burada. Kazacaktı. 10 il müharibə geçsə, 10 il canımızı verəsin. Kalif durdu. Hamısı gəlir oradan burada da sorpa qoydur. Alacağın sorpağını götürmürsən. Kardeş sizin hamızın başına dön. Biz hamımız bir adam olduk. Hangi tarif? Sorpağı da özümüz boğuluyor. Zabit bu kalifti. Ölmeye lazım olan da ölürsün. Bağışlamak yok. Size en ağır ceza. Uşaqlar sizi bağışlayarsa, Allah bağışlamaz. Və bunların zəhmət ara gəlsin. Və bunların anası, qardaşı, bacısı, atası, övlad döyüb bunlar onlardan ötürü. Ya bunlar ağaç yoğusuna çıxıb, siz göydən düşübsünüz. Torbağı saxlayan bu oğlanlar. Ömrü boyu torbağı satanlar da səhər kimi namussuzlar olur.
Buraları istəyədər də. Bəli. Qaşın yuxarı qaldı, bir aşağı saldı. Əlcəhdir, sonra nasıllar da. Bu sifətini görsənsin, bədə görsün, xətlədir. Başın qaldı yuxarı. Biraz dayanır ofisində. Mən özümkün demirəm, sən üçün deyirəm. Mən üçün qarşısın. Komandiz bu adamdır. Mənim xalqıma sözüm odur ki, gəlin əl-ələ verək, bu erməni donuzlarından torpağımızı qutaraq, təmizləyək. Bircə xahişim odur ki, bizim burada namuslu qeyrətlilər buradadır. Eləsi var ki, bu milli formanı geyinir, gedir kətlərdə dana buzo yotar. Mən buradan, deməli, mən... Dekabrın 29-undan buradayam hələ, buradayam. Bir dəfə evimə getmişəm. Onda da yoldan yol qırağı gedəndə görəm, hamısı ala forma, milli formanı geyinib, dana buzo yotar. Eləsi var, çiğinə silahı alıb, şəhərin ortasında gəlsin. Onun ki, orada lazımdır. Canallar baxacaq, canallar əskərləri, nə deyərdir zaten? Onlara deyirəm ki, əfəruyəlləri, heç kim narahat olmasın. Uşaqları burada hamısı yaxşıdır. Bir sözüm odur ki, pis günün ömür həmişə az olan şeydir. Gələcək, göstərəcək bunu. Qələbə də bizimkidir, vəssalam. Mənim sözüm bu qədər. Allah qoysa. Allah. Hasib batalyon. Krebetə çıxdı, inşallah. Bu batalyon başlıq komandir olman, ha inşallah. Bir yerdir, buran bayanı yoxdur, işə getməyimiz yoxdur. Bu oğulların hamısı komandirin təqdimatı ilə layiq adını da alacaq, layiq hörməti. Belə gədələrəm. Gərək bağışlamayaq heç bir. Belələrini, vabşey, vətən bağışlamayacaq. Belə qaçqınları vətən bağışlamayacaq. Mənim sözüm bu qədər. Uşaqlar, hamızı bağrımıza baxır. Bütün o arabazlarımız, inanın Allah hamı olsun. Hər gün. Nasqı toxuyacaq. Şərdə toxuyacaq. Biz də düşünəcəyik sənə. Bomba çıxırsın. Aaa, mən getdim ya. Video başlıyor. Video zor görmüyoruz. Ben onu sağlamışam. Ben onu sağlamışam. Allah koysun, şöyle dur Zeynep oyla. O bir ləqət, on köpüklərə yerok gətirdilər. Bir universitet tələbəsi batareyasına maşın düşüb, onu gətirdilər. Ya belə oğullarımız var, belə qızlarımız var. Mən başa düşə bilmirəm, torbaqdan qiyməti nə var? Torbaq olmayan nə namusu var, nə qeyrəti var, nə vətəni var, nə anası var, nə bacısı var, nə pul. Vallah milyardlarla pul olsa, bu torbağın iyini bir gün almasa, heç nədir. Lab o mal bəyəsi olsun, lab hər kəndin, hər şəhərin özünün spesifikası var, özünün uyğunluğu var. Bax, bu məhəbbətlə bu torbağı sevməsək, bunu saxlaya bilərik. Axı, bunun altı da üstü də qızıl. Kim ki, pambıq arasında bəslənir, elə bilir o haqq ölümdən qaçacaq. Və vallaha qaçamayacaq. Dünyada haqq olan bir şeydir, oldu, öldü. Qəbirdə yatası günü evdə yatmaq mümkün olan şeydir. O demək döyücüsü olmuş, xeyr hamı. Buradakı oğullarım, hamısı bizə lazımdır. Özə sağ-salamat lazımdır. Bundan sonra bu boyda geniş tarlalarımız, düzlərimiz əkilməlidir, becərilməlidir. Rüşvətdən, oğurluqdan qayıdıb öz halal zəhmətimizlə bu torpaq. Allaha and olsan biz belə bax, yağbal içində yaşaya bilərik. Azərbaycan ən gözəl yeri buradadır. Ən qızı sərvətli yerlər hamısı buradadır. Valla o deyil, Laçın tərəfdə. Şeydə, Vəngə yazıqdılar orada. Mən biraz oraya tərəf gediş-gəlişim var. Yazır ki, Vəng. Deyir, xəzinə Vəngə baxır, Vəng xəzinəyə. Yuxarı belə bir şeyə yazır. Erməni ona görə buradan əl çəkmirdi. Sərvət də buradadır. Hər şey, nə desəm, buradadır. Sərin sular da buradadır. İstirahət zonası da buradadır. Nə var, biz də gedib yığılmışıq hamızaran. Sən Allah, deyil, bax, bu, buna bax. Bir də o qeyrətsizlərə bax, bax, onun bu gülər üzünə bax, hələ bu. O, 4 ay 2 buradadır. 4 ay 2, bizim rotadan da 4 ay 2 buradadır. Qazaqda 17 yaşına tamam olmamış bir oğlan var. Atasını hücumdan dövdürdü, avtomatını götürdü, o gündən də vuruşur. Nə qədər idi, hər şey. Ha, belə oğullarınız... Şey eləmirəm. Nə dərsə, elə oğullarınız var. Gəl, gəl, gəl. Gəl, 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 bırakmış oğlanı. Kimə söz var, gəlsin, desin. Gəlsin, söz olanlar gəlsin, desin. Anasına, bacısına, qardaşına, nişanlısına, sizə çatırsın, nə çatırsın? Çatırsın, desin, desin. Gəl, qarlik, gəl. Bıraxın da, bıraxın uşağı, bıraxın. Yol, hər şəhəsi gəl, qardaşına vermişim. Allah qoysa, erməkləri qovacaq olur. Sağ ol, olsun. Dışar əzən lazımdır. Sağ ol. Yəni, qorxunuz yoxdur bu qalar? Ha? Qorxu yoxdur? Yox. Qorxumuz olsaydı, bura gəlməzdi.
Ben evde atananlar var dedi. Bırakın arkadaşlar. Atanalar. Belə oğul açar. Ata, oğlu doğan ana fəxrləməli. Oğul anadan olanda atanıya muştuluğa gəlirlər ki, oğlun oldu. Niyə? Ona görə ki, deyirlər ki, torpağın müdafiəçisidir, xalqımızın müdafiəçisidir. Ona görə. Allah hamd olsun, bu anasından xoşbaxt adam yoxdur. İndi burada qardaşlarımız söz demək istəyir. Bunlara da deyirəm. Mən ona demək istəyirəm ki, bu Azərbaycan torpağı bizimdir, bizim də olacaqdır. Onu demək istəyirəm ki, bizim o siqaret satan qardaşlarımız da gəlsin burada, bizlə vuruşsunlar. Eyvat eləsin. Mən ona demək istəyirəm. Bizlə bərabər vuruşsunlar. Biz də evlərimizə, valideynlərimizə salam göndərəm. Biz də valideynlərimizə salam göndərəm. Bizi görsünlər, televizirdə. Bizə uzun ömür can sağ olun. Buyur, komandir. Necə deyərlər, buraya biz noyabr ayında başlayanından biz çöldərdiyik. Çıldırandan tutmuş, Ağdərədən tutmuş çıldırana qədər gəlmişik bizim bu uşaqlarla. Hamısı da necə qeyrətlidir. Bunların atlarına, analarına mən öz hürək sözlərimi demək istəyirəm ki, halal olsun o valideynlərə görə ki, belə oğlanlar böyüdür. Hansı ki, analarının bazılarının qeyrətini çəkirlər. Qoy onları, nə tərdirlər, ürəkləri şad olsun ki, belə oğlanlar böyüdür. Allah qoysa biz dığaları qoyub, istifakətdə bayraq, asanda onda biz bayramımızı eləyəcək. İndi ki, hələ ki, necə lazımdır, uşaqlar da qoy, cürətə gəlsinlər, evdəşlərini də qoy, ürəkləri şad olsun ki, uşaqları burada onların qeyrətini çəkirlər. Qoy valideynləri hamısı nə tərk deyirlər ki, deməsinlər ki, ermənilər gəlib üstümüzü basacaq, elə bir şey ola bilməz. Onların beləncək qeyrətli oğlanları var burada. Biz axıracan vuracaq. Bəqvar. Həs, qoru görə qıbın dayanı, çıxın qəsinə qoru. Torpağı qoyub hara qaçır, mən bilmirəm. Ana bacımızı biz qorumasaq, kim qoruyacaq? Nə olub da oğlan? Yaralanmış, ha? Can sağ ol. Sağlan kimi yaxşı olacaq. Başına var. Gəl. Var sağ. Çıxar o işləri. Nə sağ olun? Qəsə! Başına hazır. Geçmiş batalyanın döyüşə hazır. Dövrə səni çəkdi. O, sifətimizi çəkir. Şəhər səni çəkir. Şəhər səni çəkir. Gələ biləsən. Gələ biləsən. Montana.
Hadi al şunu dur be. Çabuk daha dur. Daha dur, daha dur. Hadi daha dur bana. Hadi uşağın şöyle taşıdır ağabey. Mollanı çekir mollanı. Hadi mollanı çekir. Ne var lan? Yaxşı yaxşı. Qabağla çıxara bu ki görsünlər. Sən də onu bir gün də bizə gəl. Bir dənə burada, bir dənə burada. Sağ ol, sağ ol. Amma göstər. O elma. Hasan lazım özündə şimdi. Qabağla şeyx Əhməd çək. Bu iki dənə şeyxi də. Ha bu bir yer. İzadın da öyle. Sizlər də bərabər gəlin. O da buradadır. İndi Allah qoysa o sabah bura gələcək, mən o tərəfə gedəcəm. Nə lazımdır, hamımız bir yerdəyik. Hamımız bir yerdə. Yerin deşiğinde ne var tapıp elimizde ne var gelin onu versin. Sizin kimi oğlu olan torpaq eğer basılırsa bunu gayretiniz yok. O kaçanları da ben size söz vereyim vicdanım hakkı. En yüncül ceza 15 yıl olur. En yüncülü. Şimdi o buradan silahlarını koyanlar da yolda da üç sefer kaçandır. Mesela oyan bayanı yok. Alamam. Necəsiz? Sağ ol, sağ ol. Ək, belə ağsaqqal, komandirlər, əsgərlər olan adamlar baxsınlar. Kılışıyım bu saat, öydə oturub istirahat eləməli vaxtıdır. Biz ölməmişik, siz çabana olanlar olur. Sağ ol. Baş gəlsin, qaram. Baş gəlsin, qaram. Tamam, tamam. Nədən? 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 Burada şöyle kimdir? Ali. Yukarıda. Seyit hoş geldin. Şey ya, o bir. Çevre var. Sen sağ ol. Sen mi tersen? Ben de yapalım. Ben de yapalım. Ya yaksın oğlum. Allah'ın cömertin. Çık tat kuruyorsun. Koy onları. Bizi gelelim. Kaç balkonik? Я думаю, что обратно у нас путь нет. Нет. И сегодня наши товарищи тоже прибыли. К вечеру установки прибывают, уже погрузили. Начинаем отсюда и оттуда. Два глаза. Вниз. Первая наша остановка будет... Hər şey yaxşıdır. Daxili qoşunlar da, indi bizdə daxili, xarici qoşunu torpağın qoruyan bir ordusu var. Daxili də bizim qoşunlardır. Müdafiə Nazirliyində, Daxili İşlər Nazirliyində. Daxili İşlər Nazirliyi də buradadır. Mən də buradayam. Nə lazımdır eləyəcək? Arxayın olun. Biz sizinlə bir yerdəyik. Allahın da olsun, nə təhiyyatısınız bizdə elə yaxın. Nə yiyirsiniz, biz də onunla yiyirik. Amma torpağı qorumaq lazım. Heç olmasa bir balaca rıvaq götürsə inşallah bu qabaqdakı Noruz bayramına qələbə şərbətini hamımız içərik. Allah qorusun. Allah qorusun. Mən hələ ki sabaha qədər İskəndərin də salamını sizə yetirirəm. Çoxlu hamımızı bağrına basır o istiqamətə getdi. Bir daha ikimiz bir tərəfdə getməyəcək bir uşaqları. Nəyi çatır, nəyi çatır hamısa. Elə bilirəm Allah qoysa bir günə sabaha yaxşı qələbələr eşidəsik. Mənə nə söz verdi bax. Sağ olun. Sizi doğan anaların hamısına qurban olun. Sağ olun. Sağ olun. Siz bizim qeyrətimiz ama bir şey de bilin ki, bura qədər gələnə kimi çox oğullarımızın qanı tökülür. Biz onları yerdə qoyanmarıq. Onda Allah bizi bağışlamaz. Onların körpələri, gözü yaşlı oğulları var, qızları var, anaları var, bacıları var. Onlara biz həm oğul olmalıyıq, həm də onların o yaralı ürəyinə heç olmaz məhəl qoyub bu torpaqları azadlamalıyıq.
dünən nədir bir şərəfsiz qaçqını tutmuş. Özə bu Kərəmli kəndindən. 7000 patron. 6-7 avtomat. 2 PK. 2 pistolet. 100-ə yaxın oğurluq qoyun. 10-a yaxın inək camış. Namusu var belə adam. İz göbərən kimi gəlir. Allah and olsun ona imkansız deyil. Gecə gündüz də belələrinə qarşı mübarizə aparır. Sizdir biz. İndi 3 dənə sen qaçanda tut gətirmiş. Yoldaş nazir, buraya gəlmişik. Hamımız vətən qorumağa gəlmişik. Özdə nə qədər vaxtı qorumuş? Bəli, özdə ki, müharibənin birinci günündən Qurbanəliyev deyə bilər. Burada bu pozisiyalarda, nə bilim, hər yerdə də nə, elə yer olmuş ki, olmayaq da. Təzə gələn silah, təzə gələn güc getməlidir. Bəli. Getməlidir. Bu pozisiyada qalan salladın gücü yox deyə getməlidir o. Belə ekran qamandı. Amma gənə gedir. Yox, indi Allah qoysa. Gənə gedir. Mən demirəm getməyə. Bir iki günə deməli, o ehtiyat bura durursa sizi çıxardacaq burada çox da gedən, gənə gedir. Arxaya. Əslində ərbi qayda ilə də. Bir həftə, 10 gün istirahət edib, özünə gəlib, yenə gəlməyib. Mən demirəm getmə, biz də gedəyəm. Düzdür, mən sizlə razıyam. Hamı getməlidir. Tamam, mən sizlə razıyam, tamam. Amma heç kim getməyir. Ordunu da təzə yaradırıq, çatışmamazlıqlarımız da var. İndi müharibə gedə-gedə biz ordu yaratmağa başlamışıq. Bu da məsələ. Sən özün yaxşı bilsən ki, biri bundan qabaq bir dənə bu avtomat dönsə burnumuzun ucu görmür. Amma indi hər yerdə avtomatdır. Tamamilə düzdür, o haqlı tənqidlərdən şey. Nəticə çıxardacaq. Çoxdan qalan uşaqları yavaş-yavaş əvəz edəcək. Təzələcək, onlar da arxada təzədən formalaşacaq. Sizə can sağlığı arzulayım. Sağ olun. Sağ olun. Sağ olun. Allah canınız. Sağ olun. Sağ olun. Buradır, buradır. Bir dönə başdan buradan böyle evde valideynlerimiz götürür. Hamısını götürür. Hamdi bu şeydeki özü vuruşu yaralanmış o da bilir ki ata analar sizin de görmek istiyor hasretinden. Hamımızı götürecek. Hamımızı kaçın. Açı açı durun. Ya buraya durun. Sizlere getirin. Bana bir sırada kura atın. Sana bir... Düz durun ki hamımızı götürebilirsin. Ne mesela yıkarsan ekranı var. Kendinize puan 3 metre adı. Allah seçin. Bizi de bir tane çetleydin, İran'a da gönderelim bu çetleyi. De İran'dan gelmiş hemen. Ha bak öyle, sen mesela cevap. Ha bak.
Silahlar yere! Silahlar yere! Lan yetişmemişsiniz. Silahlar da öyle. Hapsını yürüştürün. Kaba! Tamam mısın canım? Götürün buradan. Oradan oraya ne hatin yine şimdi lan. Silahlar yere. Dublonlar aşağıda. Doğru kutular almış mı? Kutular almış mı? Güzel, güzel, güzel. Güzel, güzel. Çek bunları. Bravo, çek. Silahlı buradasınız. Bilmem ben. Biz de bilmem. Komandörüm var ben. Böyle kimdi bir... komandör? Lan bu buradayız. Ha? Buradayız mı? Familyası neydi? Adı neydi? Familyası neydi? Familyası neydi komandör? Familyası komandörün adı neydi? Akşi. Aynen. Komandörün adı neydi? Fatih. Familyası neydi? Nece bilmişler? Familyanı tanımışlar. Komik. Thank you.
formaları çıkardım. Çal kartını al. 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 Otobüs geldi. Otobüse de dayanıp burada. Bizim uşaklarda da bir tane yerde küble de kaldı. Ali, bir tane de küble. Yok, uzak ya da camağın içinde. 104 camağın içinde geri geliyor. Bir hamzı sıraya, boş ver. Gel. Benz olur. Komanda verin. Çekin, geriye. Salam var. Hoş geldin. Hadi gidelim, ben yakasın.
Regionlarda, yəni Naxçıvanın Naxçıvanda, Şəkili, Şəkildə, Bakılı, Bakıda xidmət etmək prinsipi hələ bizə qaldır. Qoymurlar, valideynlər qoymurlar. Gəlirlər, yığırlar, aparır, özləri yaxındadır qaçır. Buna görə burdan yığılan çağırsın, hamısı Bakıya göndərirlər. Siz qəti rabitə saxlayırsınız, əmərqə saxlayırsınız və başqa rəcanınız, bunları yerinə edirlər. Sizə, məsələn, sabaha təyyarə lazımdır, neçə nəfər atıqlarında. Mən o təyyarəyə təşkil edib göndərəcəm. Və o təyyarə ilə də, deməli, burada gələcək, buradan da ora gedəcək. Bax, bunu bilin. Babəh rayonunun kimdir, Həbi Komiser? Sizin haqqınızda. Sizin haqqınızda da məlumatlar. Bəli. Özürüz, cəlbidəsə sizə işləyir. Mən hər şeyi keçərəm. Amma torpağa bu ağır vaxtında nəyəsə xidmət edən adamın babam olsa, atam olsa, anam olsa keçməyəcək. Bilir. Sonra millətin nifrətini qazanmaq bəsdir. Məndən ötürü təfavütü yoxdur. Kimin uşağıdır, kimin qohumudur. Həmişə əli, qabarlı, fəhlənin balası birinci çağırışlarına, o birlər haradadır. Əgər elə olmasa, mən tavsiyacaq. Valideynini verməyən bir qadır, valideyn özü tutulub, salınmalı həbsə, qutardı. Nədər istənin dövründə hamı birdən gedib yığıb-yığışdırır. Əgər belə hərəkətlər davam edəcəksə, siz də xudaq aşkı sizlərə işinəcə olacaqsınız. Nəinki vəzifəzdən ayrı lazımdır. Bağışlamayacaq. Vicdanınızı qoyun qabağınıza, bilmirəm Bakıda axırınız dəfə haçan olursunuz. Bakıya qədər bu Naxçıvanda şəhid olmuşlarını qəbrin üstünə gedin. Sonra nə istəyirsiniz abi? Əlif. Digərlərinə də, məndə rəsmi var. Mən sizin nazir kimi yox, hələ ki bir vətəndaş kimi, bir yoldaş kimi, bir qardaş kimi sizə deyirəm. Güzəş deyilməyəcək işte. Allah'a and olsun eləməyəcək. Tezliyilə, qısa müddətdə, 20-sinə üçün bütün çağırış qutarmalıdır. Yığım sürətləndirilməlidir. İndi mən daxili işlər nazirini bura dəvət edəcəm. Hərbi də ki, polis buna qoşulur. Sonra bizim hərbi polis var. Sayını lazım olsa burada artıracaq. Bütün qüvvətlər. Ne geldi? Ne geldi?
Qara dövdə durmuşuz qorulaşmalarında. Cəmaat elə salmışsınız? Yox. Ya bu millət sizə də də qalmır. Bəyəm bir, parazirəniyəsi var, patron satırlar bunlar. Gürləliyin. Ha, söz, söz. Və siz olan, yığın şəxsiyyətin qabağını, mən bir dəqiqə əmir qol seçirəm. Gürləliyin mənim yanımda. Və siz olan. Batalyoz sənsən. Orada rəsmi əmr olacaq, mən nazikim burada hamı yapabilirim. Bütün mənim. Sonra əskərlərin nizam intizamı, ayaqqablarınızı, ayaqqabı, şey, zabit yoxsun. Bəyəm, nə lazım, hamı verilib buraya. Mən baxmışam özüm, hər şey var. Özü sifət, özü möhkəm saxlayın. Çünki oğlanlar, bizim əkildim əskərlərimiz var, oğullarımız var. Şimdi torpağı verməyəcək heç kimə, duyunuz. Səhətə vermək. Ölməyəcək, niyə? Ölsün oradakilər. Ölmək lazım, ölmək lazım. Gəlməmişik onları görəcək, öləyik. Öldürməyə gəlmiş. Burada Hulusi'nə kəm kəsir, çatışılmazlıq var. Sonra buradakı maşınların hamısını siyahaya alırsa, bütün... Nədir, qardaş? Orduda ancaq təhsilləyiniz aldı. Hərbi rütbədir. Hərbi rütbəli orda xidmət verməyəsiniz. Göndər 3 aylıq, 6 aylıq bizim orda kurs başlayacaq. Çünki 4 il, 5 il burada buluşan uşaqlar var. Kim ki, taleyini hərbiyə bağlamaq istəyir, Azərbaycan ordusuna bağlamaq istəyir. İndi o sürətləndirilmiş kurslar açmış. Belə, amma da mən könüllü söhbəti qurtardı, yoxdur könüllü. Könüllü gələ bilərəm mən orduya. Əmrim verildi, ordunun ya zabiti oldum, ya serjantı oldum, ya əskər oldum, da mənim könüllü söhbətim yoxdur. Da 3 gün vuruşdum, çıxıb gedirəm, bu söhbət olmayacaq. Hamıya da çatdırmaq. Hamıya da bilinsin, bir nəfər kimi ki, amma budur, prinsip. Könüllərə də imkan yaratmışsınız da, altı ay gedib oxusun, gəlsin bəli işləyəm. Bəli, biz, yox, biz oğullardan əl çəkmək istəmirik. Canını da qoyanlar var. Burada hələ 88-dən üzü verir, hələk olanların hamısını siyasi çıxarılır, hamısını onun mən Müdafiə Nazirliyi kanalından ailələrinin təminat zad məsələsini həlləyəcək. Əlil olubdur. Onların hamısını araşdırın, yığın, gəlsin ki, burada döyüş zamanı xəsarət alıb, bədənin bir hissəsi və yaxud müəyyən dərəcədə əlilliyi varsa, onların hamısını eləyəsək. Amma bunlar hamısı qanunu sənədləşdirilmiş olur. Onlar hamısı... Mən bir gün istəyirəm, 3 gün vuruşuram, sabah 3 gün silahımı da qoltuğuma vurub gedirəm, qəti yenə olmayacaq. Hərbi polis yaranır, bütün silahlar hərbidə olmalıdır. O gələnlər də, uzun müddət vuruşanlar da vuruşmaq istəyirsə, məsələn, 50-dir, 100-dir, 200-dir. Əlahəddə rota düzəldirsiniz, batalyonun və yaxud da briqadanın tərkibində qazarma şəraiti. Silahlar, silah saxlanan yerdə olur. Döyüş zamanı verilir, döyüş gələn kimi təhvil verilir. Da başqa söhbət yox. Mən bir sual verim sizə. Təbii, mən bəs onu deyirəm. Vayinqamata deyilib, göstəriş verilib. Yox, mən ona görə deyirəm ki, bax, o dövrdə, bax, o kəndin, axsaqqalların, sonra ondan vuruşan uşaqların izahatı yazılır. Müdafiə Nazirliyimiz yox idi. Və bunlar qeyrəti ilə namusuna torpaq olub. O vaxt yaralanan uşaqlar. Söhbətsiz. Söhbətsiz, heç buna söhbət olabilir. Amma kimsə geyib... Bunu hamı bilməlidir. O vuruşu, o dövrdən, ordumuz olmayan dövrdə. Bu yol. Gedək, ha? Görüş. Rahim, bak.
Sədərin, dərdimizi də bəlir. Sədə başa sağlayacaq. Başa düşərlər, düşərlər. Düşməzlər. Möhkəm müdafiəmizi də təşkilləyəcək. Allah qoysa da bura nə mərmi düşəcək, nə bir şey. Çox qısa müddət. Sağ ol, inşallah. Çox sağ ol. Mən heç vaxt bu millətə nə yalan danışmamışam, nə də yalan danışmaq fikrim də yox. Nə də sizi yalandan arxaya salmaq fikrim yoxdur. Allah sevmir. Qeyrətli, namuslu oğullar burada çoxdur. Hamısının da qarşısında baş əyirik. Sağ ol, çox sağ ol. Tezliklə də Allahın köməkliyi ilə, bax, Şahin oğullarımız var burada. Onların köməyi ilə bili də qaytaracaq, kərçini də qaytaracaq, öz torpaqlarımızı da. Bir kvadrat santimetr torpaq vermir. O ölənlərin ruhu bizə şiş olub boğazımıza girər. Bizim haqqımız yoxdur. Burada gözü yaşlı olan ana bacılarımızın gözün yaşını biz qurutmalıyıq. Sağ ol. Dün torpağı bəhanəliyib, pul qazanır. Haqqını verər. Elə deyək, namuslu kişilər namussuzlardan çoxdur. Namuslular. Burada o kişilərdir ki, bu əzabın, bu əziyyətin yanında dayanıbdılar. O uşaqlarıdır ki, yayın üstündə cin təndirindən tutmuş olaraq gündə 3 dəfə, 4 dəfə qalxıb düşürdülər. Qeyrətli oğullarımız çoxdur. Çoxdur, elə onların da hesabını Allahın köməyinə tezdin edəcək. Texnikamız var. Çoxdur qeyrətli oğullarımız. Bəyax texnikanı idarə eləməyə adamlarımız azdır. İndi qeyrətli yaxşı uşaqlarımız var. İki gün bundan qabaq bu tərəfdən danışığa gəlirlər bu binamızlar. O tərəfdən başladılar Zəncirana hücum elədilər. Allahın dostun qafanda salamat yer qoymamışıq, qoymayacaq. Nəinki qafa? Hamısını dağıdacaq. Biz əvvəl dayanırdıq öz sərhəddimizdə. Qeyrətə gəlməsələr, basıb o tərəfə də keçəsik. İndi gücümüz də var. Bir bax bu kənddən qeyrətli, namuslu, o cəsarətli uşaqlar lazım olan vaxtı bizə şeyi xahiş edirəm. Ağsaqqallar kömək eləsin, nizam intizam. Bizim hərbiçilərimiz ki var, onlara ürək dirək vermək lazımdır. Onlar bizim övladlarımızdır. Onların arxasında duranda bizə belədir, hərbi də odur, əmir yuxarıdan aşağı əməl olunmalıdır. Kim olur olsun. Hər şey o torpaqdan başlayır. Onu da biz qorumağı bacarmasaq, mən bu torpaqda papaq olur, gəzir, bir dəşələ qalışır. Tam 10 dənə, 15. Bizim liderə bir gün qabot gətirmək də sağlıqa bəyər. Bir aha, əvvəla ləyazət olaq. Ləyazət olaq. Mən torpaqdan başlayır, mən qabot gətirmək də Bakan. Öldürme maşını.
Ben onu çekeyim. Ben motoru çekeyim. Ne var ki? Kimin emriyor kızı? Kızı elçindir sıra. Karaçansız bu. Tarık sen olmaz ki. Tarık için öyle çok şeyler var. Thank you.
çox işləmir. Yoklu yoktu. Yoktu bin yok. Bakabilir. Benim gözüm üstte. Ben onu da gönderirim. Şey. Yazın o bin yoklu yazdı. Ben böyle yerler. Bin yoklu. Ben dedim bari aslında. Turfları var cənab lazım. Bax o turfdan hamısını var ha. Ondan sonra deməli mən göndərdim. O komandir. İş formasını. Bura soyuğa əsas. İçinə göndərəcəksiniz. Birinci heç olmazı 200-300 səs göndərəcəm ki, burdakılar hamı olsun. Necə olsun siz sifətlərini bilin. Hər şey belə olsun. Alt paltarlarını bir iki dəst birinci kesin, dəyişsin. Sözünüz yok, icazı vermen gerekir. Ya sağ olun, size beraber gelin. Sağ olun. Sağ olun. Sağ olun. Eşk olsun size. Thank you.
mı alacaksın da? Geldin sen mi benim burada? Yok, sağ ol. Söv. Kulak söyledi. Bize türmede verilenden biraz yakışırdı. Nel bula esas yanacak meselesi. Olan sigaretin budur. Güzel. Para star. Komandir okey. Hamsoy paylaşsın. Oldu mu? Size müvekkeden arzuluyorum. Möhkemden. O kasanların hamsının hakkı tezliğine verilecek. Millet torpak sizin kimi oğulların çiğninde yaşayır hemşe. Birinci bu torpağa biz sahip olmalıyız. Əgər bir gün biz sahib olmasaq, Xəzərdən kimsə gəlib təpik belimizə qoyacaq, bax, bu var dövlətin hamısını aparıb, yenə bizi qul kimi işlədəcək. Çətindir, bir tane acıq eləyib köynək yandırmaq olmaz. Namussuzlar da var, 2 manata torpağını satanın da var. Namusunu, anasını 5 manata satanlar da var. Misi oradan buradan götürüb aparıb, çünki bura biz müdafədən ötürü göndərdiyimiz yanacağı, başqa şeyləri aparıb Türkiyədən yanda satan namussuzlar da var, bu da var. Amma sizin kimi belə olanlarımız da var. Sizlərin sayı tez-tez artacaq, sürətlə artacaq. Buna əmin olun. Həyatımız da lazım gəlsə bu torpaqdan ötəyə verməliyik ki, sizlər yaşayasınız. Balalarımız yaşasın. Allah qoysa tezliklə qələbəmiz olacaq. Pisə baxıb fikirləyincə, yaxşıya baxıb şükürləyib əl getmək lazımdır. İndi hərbiçilərimiz artır. Hərbi sirləri öyrənin. Komandirlərin əmrinə sözsüz əməliyik. Amma onu verməliyik ki, bu torpaqda həm onun uğrunda canını verib, ruhunu bizim başımızda bayraq kimi gələn şəhidlərin qanını alan, həm yetim qalan körpələrin o ömrü bizik, biz onu eləməliyik, heç bizim heç bir haqqı var. Ta ölüb toplaşdı, ölüb ah, var şərəfli ölüm, var şərəfli. Kurban olum sizə. Heç yaz baxmırıq bizim şəhətimizə. Bizim Köməkliyik, o yollara çəkin, nə lazımdır, hansı silah lazımdır, gətirin biraz, Allahın dostu, bir ayədə doların başına çəkin. İnşallah, Allah çox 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 Sizi bu millətin üstündən əsiy eləməsin, bəlkə bu ləmiyəsirə siz irəyim eləyəsin. Biz qalmışıq gavrın ayağının altında, gündə fişən yatır, gündə top atır. Uşaqlarımız yuxudan bəncəsər qalır. Yerində qurmaq lazım ki, bu körpələrin... Həmən yolda gavrın, burdan yenib gəlir, həmən gavrın. Bağışlayın, mən bir söz deyirəm. Bizim... Belə də mənə kimi cavan bir 20-sində burada silah olur.